Son günlər sosial şəbəkələrin əsas müzakirə mövzularından biri də xalq artisti Murad Dadaşovun verişlərdən birində səsləndirdiyi fikirlərdir. O, Azərbaycan xalqının sərvəti olan neftlə bağlı ilginc sözlər deyib. Deyib ki, bu neft nə sənindir, nə mənim, bu neft dövlətindir. Onlara demək lazımdır ki, sən bu neft üçün nə etmisən, sən də istedadını göstər keç qabağa. A, bu neft falan deyilm, arkadaş. Ya sövbət məndən gedmir. Mən kimisə müdafiə edəmirəm. Amma neft sənindir, mənimdir deyənlərə mən bir sual var ki, qadır. Sən bu neft günləyiləmsən. Bu sənin deyil, bu dövlətindir. Sən keç dövlət rəhbərliyinə. Sən öz istedadını göstər. İnandır cəmaatı, sən de idarə edir. Murad Dadaşov, nefti çıxardıb bu dövləti, dövlətin məmurlarını varlandıran, özü isə səfir günündə yaşayan neftçilərdir. Xalqın içindən çıxan, bacarıqlı, savadlı, sizin saya salmadığınız, dənizin ortasında həyatları ipdən asılı olan neftçilər. Hansı ki, hər dəfə dənizə neft çıxarmağa yola düşərkən, bilmək olmaz dənizdə nə olacaq deyərək vidalaşan neftçilər. Sən bunları bilməzsən, Dadaşov. Sən iş başında olarkən hər an faciəvi şəkildə ölə biləcəyin duyğusu ilə yaşamaq, işləmək nədir bilməzsən. Sənin bildiyin şey, məmurların məclisini aparmaq, onların qarşısında təlxəli edib neftçinin bir ilə qazanacağını bir günə qazanmaqdır. Sonra qazandığın pulu bir günə neftçinin yanından belə keçməyə cəsarət etmədiyi kafelərdə, mağazalarda xərcləmək. Sən bir neftçi ailəsinin nə yaşadığını da bilməzsən. Neftçi qız olaraq deyim, hər gün hava durumunu izləyirəm, dənizdə vəziyyət necədir deyə. Küləkli hava olanda qorxudan tir-tir əsirəm ki, birdən nəsə olar. Küləkli havalarda azma olub dənizə düşərək boğulub ölənlər, bəzilərinin heç meyitlərini də tapmaq olmur. Günəşli faciəsində nə qədər neftçimiz itkin düşdü bilirsənmi, Murad bəy? Həmin vaxt vəziyyət o qədər ağır, gərgin idi ki, hətta neftçilərin nəşi tapılanda sevinirdik. Görün, görün biz nəyə sevinirdik? Yaxınlarımızın itkin düşməyindənsə ziyarət edə biləcəyimiz məzarlarının olmasına. Neftçi atalarımızın, qardaşlarımızın, həyat yoldaşlarımızın 15 gündən sonra evə sağ-salamat gəlməsinə sevinirik. Gedib, bu da neftin üstündə olubdur da, öz uşaqlarımızı. Kiməndə olmayıbdır ki? Bunlar iş başında olub, ona görə də bunların axtarılması gücləndirilməlidir. Rəhbərlər çıxdı ki, bir nəfər axıra kimi, axtarılan kimi, tapana kimi axtaracaq, düzdürmü? Bəhanı, iki ay yarımdır, bəhanı. Uşaqlarımız qalır, üzərinə baxa bilmirik. Tələb edirik ki, axtarış gedilsin. Biz yazıq. Fondun pulu hər yerə xaçlanır, hər yerə xaçlanır. Nə olar fondun pulu, neft fondun pulu? Axtasınlar, təcrübəli. Adamlar gətirsinlər, axtasınlar, tapıb gətirsinlər, torpağa tapacaqlar. Sən dəniz deyəndə istirahət, çimərlik, günəş vannası təsəvvür edirsən. Yox, təsəvvür etmirsən, elə birbaşa bunların hamısını yaşayırsan. Neftçilərsə dəniz deyəndə tufan, qasırğa, külək, soyuq, hündürlüyü 3-4 metrə çatan dalğalar təsəvvür edir. Murad Dadaşov, bu ölkədə neft mənimdir deyə biləcək, elə ən birinci neftçilərdir, onların ailələridir. Daha sənin kimi eni uzunu bir olan məmurların qarşısında təlxəli edib, onlara yaranmaq üçün min cür topqadan çıxan artistlər yox. Sən də görək, sən bu millət üçün, dövlət üçün, neft üçün neynəmsən? Rəhmətli Heydər Əliyev sağ olsaydı, yəqin ki, səni ayağından astırardı bu fikirlərinə görə. Deyərdi ki, sən kimsən ki, mənim sözümün qabağına söz deyirsən? Bəli, Heydər Əliyev demişkən, neft Azərbaycanın ən böyük sərvəti olub, xalqa, özü də təkcə indiki nəslə deyil, həm də gələcək nəsillərə məxsusdur.